Tarixə qovuşan dillər. Alimlərin hesablamalarına görə dünyada 7000-dən çox dil mövcuddur. Lakin bəzi dillərdə artıq heç kim danışmır. Məsələn, Latın dili, qədim Yunan dili, Şumer dili, qədim Misir dili, Maya dili, Sanskrit adlanan qədim Hind dili. Belə dillər ölü dil adlanır. Dillərin ölməsi prosesi bu gün də davam edir. Bəs dillər nə üçün yox olur? Bunun bir neçə səbəbi var. Tarix boyu iri dövlətlər, imperiyalar kiçik, gücsüz dövlətləri zəbt edir, onun əhalisini əsarət altına alırdılar. Bir çox hallarda onlar həmin ərazidə öz dillərini dövlət dili elan edir, bu dildə məktəblər açır, yerli xalqa doğma dilində danışmağı, əsərlər yaratmağı qadağan edirdilər. Beləliklə, zaman keçdikcə həmin xalqın dili unudulur, yox olurdu. Başqa bir səbəb isə xalqın təhsil və mədəniyyətinin geri qalmasıdır. Belə olduqda bu xalqın gənc nəsli daha çox inkişaf etmiş qonşu xalqların mədəniyyətinə meyil göstərir, onların dilini öyrənir, həmin dildə kitab oxuyur, filmlərə baxır, musiqi dinləyir. Beləliklə, xalq tədricən öz dilini unudur. Bəzi az saylı xalqlar var ki, onların öz əlifbası, yazı mədəniyyəti yoxdur. Belə xalqların dilinin və mədəniyyətinin yox olması labüddür. Çünki insan hansı dildə oxuyub yazmaq öyrənirsə, gec-tez həmin dilin daşıyıcısına çevrilir. Dillərin yox olması bir anda baş vermir. Bu, əsrlər boyu sürən prosesdir. Məsələn, Latın dilinin ünsiyyət dili kimi sıradan çıxması 1000 ilə yaxın bir dövrdə baş vermişdi. Bu proses 5-ci əsrdə Roma imperiyasının süqutu ilə başlamış, uzun müddət Latın dili Avropa dilləri tərəfindən sıxışdırılmış, nəhayət 15-ci əsrdə tamamilə ünsiyyətdən çıxarılmışdı. Hər bir xalqın dili onun milli varlığı deməkdir. Dilin yox olması ilə xalq özü də yoxa çıxır. Ona görə də milli dilin qorunub saxlanılmasında həm dövlət, həm də hər bir vətəndaş məsuliyyət daşıyır. Dövlət təhsilin, elm və mədəniyyətin həmin dildə inkişaf etməsi üçün tədbirlər görməlidir. Vətəndaşlar, xüsusilə ziyalılar və yaradıcı şəxslər doğma dilin əsas ünsiyyət vasitəsi kimi qalması üçün əlindən gələni etməlidirlər.